Necə misaldır ki, ustaların haqqında qoşublar. Usta gərək pulu fikirləşməsin, birinci işin fikirləşsin. Usta zaten iş görməyə gəlirdi ora, birinci işin fikirləşir. Sən ustaya usta dediyi qiyməti normal keyfiyyətdə, keyfiyyət istəyirsən, gözəl istəyirsən, yaxşı olsun istəyirsən, keyfiyyətli gözəl material alırsan, amma ustaya gələndə deyirsən ki, bunu mənim üçün münasib eləyə bilərsən. Nə üçün? Niyə? Olmaz belə şeylər eləmək. Vallah olmaz belə şeylər eləmək. Bax, sonradan bunun 1000 qat əvəzi, bax, 1000 qat çıxır səndən. Gəlir keyfiyyətsiz usta, ucuz qiymətə işləyir, işi bu da zay eləyir, materialı bu da zay eləyir, çıxır gedir. Həmin dəqiqə sənin ondan xəbərin olmur. Amma bir müddətdən sonra vurursan başına, görürsən ki, sən demə mən aldanmışam. Bu işlər sənin başına gəlməsin deyə mən peşəkar işinə, sənətinə hörmət eləyən dəyərli sənətkarlara müraciət elə, normal qiymətə gəlsinlər sənin işini görsünlər, ondan 1000 dəfə yaxşı.